Beynəlxalq Ədalət Məhkəməsi Ermənistan tərəfindən təqdim olunan yeni halların 7 dekabr 2021-ci il tarixli qərarda göstərilən tədbirləri dəyişdirmək üçün yetərli olmadığını bəyan edərək Azərbaycana qarşı verilmiş vəsatəti rədd edib. Xarici İşlər Nazirliyinin yaydığı məlumatda bildirilir ki, Beynəlxalq Ədalət Məhkəməsinin bu qərarı saxlanılan ermənilərə məhkəmənin əvvəlki qərarına tam uyğun olaraq münasibət göstərilməsi, eləcə də saxlanılan şəxslərlə insani və ayrı seçkili olmadan rəftar edilməsi barədə Azərbaycanın beynəlxalq və milli öhdəliklərinə uyğundur. Bunun əksinə, Ermənistan Azərbaycan hərbçilərinə və mülki şəxslərə qarşı bu günədək törədilmiş çoxsaylı hərbi cinayətlərə, o cümlədən Gəncə kimi mülki əhalinin sıx yaşadığı şəhərlərə amansız raket zərbələrinin endirilməsinə, üç tərəfli bəyanatın imzalanmasından sonra Azərbaycanda 1400-dən artıq yeni minaların yerləşdirilməsinə və digər qanunsuz əməllərə görə təqsirkar şəxsləri məsuliyyətə cəlb etmək üçün heç bir addım atmayıb. Beynəlxalq ictimaiyyət bu əməllərə görə Ermənistanı məsuliyyətə cəlb etməlidir deyə açıqlamada qeyd olunub.